Bir çox sayğacıların göstəriciləri həm noyabr, həm dekabr ayına aid olduğundan insanlarda tarifin hesablanması çaşqınlıq yaradır. Azərşıq diferensial tarifin hesablanma qaydasını bu bildiriş şəklinin üzərində izah edib. Əvvəlcə çəkdə son göstərici tarixi 13 dekabrdan əvvəlki göstərici 10 noyabr tarixi çıxılır. Deməli, çəkdə 33 günlük sərfiyyat hesablanıb. Daha sonra son göstərici sərfiyyatı 1000 kilovatdan əvvəlki 564 kilovat çıxılır. Deməli, abonent 33 gündə 436 kilovat sərfiyyat edib. Bu göstəricinin 250 kilovatdan çox olması insanları çaşdırmamalıdır. İki period arasındakı enerji sərfiyyatı gün sayına bölünərək bir günlük sərfiyyat tapılır. Bu bildirişdə bir günlük sərfiyyat 13,21 kilovatdır. Bu nümunəyə əsasən sərfiyyatın hesablanması bu cür aparılır. Bildiriş dekabrın 13 gününü əhatə etdiyindən 13 gün vurulsun 13,21 kilovat, yəni günlük sərfiyyat. Bərabərdir 171,75 kilovat. Bu göstərici 250 kilovat limitdən az olduğundan 7 qəpiklə hesablanır. Yəni, abonent dekabrda limiti aşmayıb və onun ümumi ödənişi 436 kilovat saat vurulsun 7 qəpik, bərabərdir 30,52 manat. Abonentin aylıq borcu da varsa, bunun üzərinə gəlinir. Başqa bir nümunə. Burada abonentin son göstərici tarixi 12 dekabrdan əvvəlki göstərici tarixi 9 noyabr çıxılır. Yəni, bildiriş 33 günə əhatə edir. İki period arasında enerji sərfiyyatı hesablanır. Son göstərici sərfiyyatından əvvəlki göstərici sərfiyyatı çıxılır. Alınan 1638 kilovat sərfiyyat 33 günə bölünür və bir günə 49,6363 kilovat saat enerji sərf edildiyi məlum olur. Abonentin dekabr ayındakı sərfiyyat hesablanır. Yəni, dekabrda 12 gün boyunca 595,6356 kilovat enerji sərf olunub. Bu da aylıq limitdən çoxdur. Deməli, abonent dekabr ayında limitdən 345,6320 kilovat artıq enerji. Başqa sözlə, 345,6323 vurulsun 11 qəpik bərabərdir 38 manat 2 qəpik sərf edib. Abonentin ümumi borcu isə belə hesablanır. Noyabr ayında 1042,3623 kilovat, üstəgəl dekabr ayındakı 250 kilovat limit vurulsun 7 qəpik bərabərdir 90 manat 47 qəpik. Abonentin 37 manat 89 qəpik də borcu olduğunu nəzərə alınsa, ümumi borc belə olur. 90 manat 47 qəpik, üstəgəl 38 manat 2 qəpik, üstəgəl 37 manat 89 qəpik qalıq borc bərabərdir 166 manat 38 qəpik. Əgər kiminsə bir inamsızlığı varsa, müraciət etsinlər. Bizim çağrı mərkəzimiz var, 199 sayılı 24 saat xidmətlərindədir. Biz heç onları narahat etməyəcəyik. Bizim əməkdaşımız birbaşa həmin ünvana gedəcək, həmin mənzildə sayğacın göstəricisinə abonentimizlə bir yerdə baxacaq. Hər bir abonent elektrik enerjisindən nə qədər istifadə edilibsə köhnə tarifi köhnə, yeni tarifi də yeni tarifə ödəyəcək.